Əziz izləyicilər, hərbi xəbərlərimizi Ermənlər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Zaman Telegram kanalı Azərbaycan ordusunun Şuşa şəhərinə bir neçə saat əvvəl daxil olduğunu bildirib. Konkret as xəbər verir ki, bu barədə Rusiyanın meşhur news.ru nəşri məlumat yayıb. Portal daha sonra yazır ki, oktyobrun 29-da tanınmamış Dağlıq Qarabağ Respublikasının başçısı Arayiq Arutyunyan Azərbaycan qoşunlarının Şuşaya doğru irəlilədiklərini və şəhərdən bir neçə kilometr məsafədə olduqlarını söyləmişdi. Şuşa Xankəndi ilə 10 kilometrlik məsafədədir. Xankəndi ilə Ermənistanı birləşdirən yol Şuşadan keçir. Birinci Qarabağ müharibəsi zamanı şəhərə ciddi ziyan dəymişdi, deyə bildirib.